Deyirdi axtar, valla müharibə olacaq. Çünki mənim aprel döyüşlərində qucağımda o yaralı olan əskərlər, şəhid olan əskərlər deyir müharibə olacaq, mən yuxuda görürəm. Mən onun nömrəsini gizlətmişdim, vermirdim. İstəmirdim övladım gedək. Çünki bir döyüşdə iştirak eləmişdim. Xəstəliyi haqqında kağızı hərbi komissarlıqda həyatda cırıq-cırıq elədi, tulladı ki, mən gedəcəm, mən sağlamam. Şaiq Kəlbiyev aprel döyüşlərində və 2-ci Qarabağ müharibəsində iştirak edib. 44 günlük savaşın 17-ci günündə şəhid olub. Atası deyir ki, oğlunun kəşfiyyatçı olduğu üçün mütləq müharibəyə çağırılacağını bilirmiş və onu 2-ci dəfə döyüşə göndərmək istəmirmiş. Aprel döyüşlərində iştirakı səbəbi ilə onun səhhətində qismən də psixoloji olaraq yaranan problemlərdən də ehtiyat edilmiş. Lakin oğlu xəstəliyi ilə bağlı kağızını cıraraq özü istəyərək müharibəyə yollanıb. Ataya da şəhid olan övladının ardından onunla fəxr etmək qalıb. 2016-cı ilin aprel döyüşlərində iştirak eləyib. Çünki 2-3 gün aprel döyüşləri olandan sonra, 2-3-5 gündən sonra bundan xəbər çıxmadı. Bir də 25-ində zəng elədi ki, aprelin mən sağam. O demişdi ki, mən biraz gec gələcəm, narahat olma, bizi saxladılar, gec gələcəm. Sən onu bil ki, vəziyyət gərgindir. Mənlə danışmışdı. Sən başa düşdün mü? Yaxşı olacaq hər şey, mənə halallığı vericinən, dedim, mənə halallığımı vermişəm, halal xoşun olsun. Nə belə deyirsən, sonra biz gedə saat 2-də, 3-də fikirləşdik, vaxtı ki, gördük ki, aprel döyüşləri başlayıb. Aprelin 4-ü, 5-ü oldu, müharibə qutardı. Amma bundan xəbər çıxmadı. Abi, zəng eləyirik, xəbər çək, telefonla zəng. Qazvası xırda-xırda olurmuş. Bunları onlar saxlayıblar. Çünki onlar kəşfiyyatçı idilər. Onu dövlət elə hazırlamışdı ki, mən onun yanına gedəndə, meşədə də bunlar elə bil ki, hazırlanmışdılar, hazır idi, kəşfiyyatçı idilər də. Sonra qutarandan sonra aprel döyüşlərin gəldi, o biraz xəstə idi, xəstələnmişdi. Onun psixoloji vəziyyəti biraz əsəbləri yerində döyürdü. Mən onu, ondan soruşurdu ki, soruşurdum, nətər döyüşdün, necə döyüşdün, mən qayıdır, deyirdi bir kəlmə. Neynirsən nətər, o dövlət sirridir. O dövlət sirridir. Onu mən sənə deyə bilmərəm, axı mən kəşfiyyatçıyam. Sağlamlığında bəli, problem yaranmışdı, sonra onun biraz bel-beli zaidi əzilmişdi, sonra bu biraz da nəsə əsəbindən zadın əzilmişdi. Mən onu malicəyə göndərdim, özü getdi malicəyə, sağ olsun bir tanış var idi, ondan malicəyə idi, onun belində xırda minləri var idi, qoymuşdular. O getdi, işlədi, əvvəl bizdə optimalda işləyib. Optimal market var, orada işləyib, başqa sır işləyib, sonra bunun yoldaşları zadı çağırdı, getdi şəhərə, şəhərdə işləyirdi, o dizaynerdi, çirtoz çəkirdi, nə işləyirdi, işləyirdi də, mən onu çox da soruşmurdum, onu da yaxşı yerlərdə işləyirdi. Hələ bu sənətlərin vermişdi, bunu Türkiyədə çağırdılar, Türkiyə ilə də işləyirdi, xarici ölkələrdən də işləyirdi, bu gediş-gəlişi var idi, oradan da gəlmişdi onların nümayəndələrindən bizə. Gəlmişdilər bu şəhid olandan sonra. Sağ olsun, iş yoldaşları var, yaxşıdırlar. Bu gələndən sonra dedi, ata, o yayda gəlirdi bura.
Deyirdi, axı, ananın yanında danışa bilmirəm, gedək dəniz qırağına. Valla müharibə olacaq. Çünki mənim aprel döyüşlərində qucağımda o yaralı olan əskərlər, şəhid olan əskərlər deyir, müharibə olacaq, mən yuxuda görürəm. Həqiqətən də baxdım, gördüm, mən gülürdüm. Amma baxdım, gördüm ki, sentyabr ayında bəli, müharibə olanda, bəli, mən onun nömrəsini gizlətmişdim, vermirdim. İstəmirdim övladım gedək. Çünki bir döyüşdə iştirak eləmişdim. Dedi, o deyirdi, gedir. Ona zəng elədilər, onun nömrəsini tapdılar. Zəng elədilər, 27 yox, 28-i. 28-i zəng elədilər, tapdılar. 28-i, 29-una keçən, gəldilər ki, mütləq lazımdır. Çünki o kəşfiyyatçı idi, o skritli idi, o getməli idi. Onun xəstəliyi haqqında kağızı hərbi komisarlıqda həyatda cırıq-cırıq elədi, tulladı ki, mən gedəcəm, mən sağlamam. Burada bir afser də var idi, mənə gördü ki, niyə cırırsan bala oğlanlar, dedi, yox. Çünki 1-ci aprel döyüşlərində döyüşən uşaqları çağırırlar, aparırlar. Hamı getmək istəyirdi, dövlət, vətən hamısı üçündür, lap mən də istəyirdim gedəm. Deyirdim, oğlumla mənə, dedilər, sənin yaşın keçib, neyinirsən ki? Mənim obru oğlumu da çağırmışlar, o da siviyasız idi. Yola düşdü, getdi. 28-i, 29-u yola salmışam. Onlar Talış kəndindən Geranboy, onun dokumenti var. Geranboy, Su Qovşan, Ağdərədə 44 gün, 17 günün döyüşdə olub. Ağdərədə qəlpə yarasından şəhid olub. Ayın 17-si. Evdə belə oturmuşdum ki, işə gedəcəkdim. Sonra gördüm ki, zəng elədilər ki, aşağıdan gəlirik. Bəs mənzil kommunal idarəsindən gəlmişik. Mən sən bir dənə aşağı düşür, səndən işimiz var. Baxanda gördüm orada, gəliblər, nümayəndələr gəlib. Mən hiss elədim orada. Aşağı düşdüm, deyim, nağarmalıyam ki, bu vətən uğrunda yedib, bu torpaq uğrunda yedib. Mən aşağı düşəndə o adamları pəncərədən görəndə, mən tanıyırdım o adamları. Bunlar elə belə gəlmirlər bura. Gəldim, mən də qayıtdım, dedim ki, gəldilər mənə blokun ağzında, bax orada, blokun ağzında. Mən qayıtdım, dedim ki, hardadır, yerin deyin, gedim şəhidimi gətirim. Mən yerini dedilər. O qrantamiyotla atanda atdı, F1-i atıblar, bunların ayağını düşür. Ondan sonra o da yaralanıb. Bunun ayağın, sağ ayağın sıyırmışdı. O şax damarından tutmuşdu. Onu özü-özünü sıxıb, qalxıb, bir də atıb, əsgər yoldaşları gəlincə, onlar da şəhid olub. Bu qan itirmədən komandirə də deyib ki, komandir, o yüzdən gəlirlər. Düşmənlər gəlirlər, deyir, onları mən vurdum ki, axır ki, onlar, bax, bir yerdə döyüşüblər, bir yerdə də şəhid olublar. Amma həmin yeri də alıblar. 44 gün, 17 günün döyüşüblər, 17 günündə hər zaman şəhid olublar. Hərçən dokumenti 16-sı yazılır, amma 17-si şəhid olub. 17-si də mən gətirmişəm onu. 17-si saat 5-də, 4-5 arasında mənə xəbər verdilər. 2020-ci ildə mən Yevlaxa getdim, övladımı tanıdım, dedim, budur, əssalam, övladımı götürdüm, baxdım da övladıma, götürdüm, mən də özüm baxdım, gördüm, həqiqətən də qan itirmədən. Tural Müseyid, mənim arxam var. Get kimə şikayət edirsən, elə arxam var. Mən təhqir eləsəydim, o məni nə qarardı? Namik Kəlbiyevin qəlbinin qüruru qədər narazılığı da var. Deyir ki, Dövlət Dəniz Agentliyinin mətbuat xidmətinin o zamanki rəhbəri Tural Müseyibov onun övladını öncə təhqir edib, daha sonra isə bunu təksib edib. Tural Müseyibov sözü gedən vəzifədən azad edib. Şəhid atası isə ona hüquqi müstəvidə cəza verilməsini tələb edib və bununla bağlı məhkəməyə müraciət edib. Məhkəmə Namik Kəlbiyevin əleyhinə qərar qəbul edib və şəxsinin qardaşının vəfat etməsi səbəbi ilə qərardan apellyasiya şikayəti verə bilməyib. Deyir ki, apellyasiya məhkəməsinə müraciət edə bilməsə də aidiyyatı qurumlara dəfələrlə müraciət edib, lakin nəticəsiz qalıb. Saat 12-10 dəqiqə qalmış qəsəbəyə girmişəm, sahil qəsəbəsinə. 23-10 dəqiqə qalmış bu Tural Müseyibov, o onu videoya qoyub, videosu dolub, yazıb, özü dəniz donanmasında işləyib. Mənim ondan xəyrəndə bu cür şəhidi qəbul edirsə, burada ən qədər adam olub.
Bütün yerlerden adam var idi. Başlayıb, şehir yazıb, verib, benim iş yoldaşlarım, bütün qəsəbə, bütün Azərbaycanlılar, sonra videosunu pozub, bak, kağız var burada, burada pozub, bak, burada deyir. 20-si oktyabrda 14.00'da pozub. Bundan sonra ne kadar onu təhqir edilir, onu işten de çıxardıblar. İndi çox dedim, az eşitdi, verdim onu məhkəməyə, Daxil İşlər Nazirinə, bütün yerlere yazmışam. Nəticəsi də yoxdur. İki qızla gəlib, könüldür, Rumiyyədir, onlar da yuruna. Onları mən üçü günü, uşağımın üçü günü, o tərəfdə mağar var qəsəbəmizdə. O mağarda mən dəfn mərasimi keçirdim. Mənə evdən xəbər verdilər ki, bəs jurnalistlər gəliblər, sizin kimi jurnalistlər gəliblər, bəli, qadınlar burada idilər. Burada qadınlar otururdu bu otaqda. Jurnalistlər gəliblər, şey dedilər, 5-10 nəfər gəlib, sual cavab edirlər də, qəzetdən gəlib, olmuşsun, nə haqqında zanı. Mən yolla gələndə bir maşın gəldi, saxladı, düşdü, nəsə, maşın da gəlir, cəmaat düşür. Yolda mənə uşaqa da, mən keçirib gedirəm. Yolda gördüm birindən soruşurlar, deyir, şəhidin atası o da gedir. Qızlar mənə yaxınlaşdılar, təhqiramız sözlərlə, bu jurnalist kimdir? Mənlə onlar təhqiramız sözlərlə gəldilər, çıxdılar evimə. Mən də, bunlar keçdilər evin obru tərəfinə də keçdilər içəri. Mən birindən soruşdum, başqalarından soruşdum, vəsiqələrinizi aldım, dedilər, bir jurnal, da o istəmədim soruşma. Bu telefonun qulağında olan, hamı gəlirdi, bu telefonun şəkilini istəyir. Məndən şəkil istədilər, o şəkildən çox idi evdə, o şəkilləri verdim onlara, onlara hamısına payladım. Bunlar da heç nə demədilər, zad eləmədilər, 3 dəqiqə, 5 dəqiqə çıxdılar, getdilər. Bu, bunu yazıb, sonra da gətirir bu həmin qızları. Onlar əgər Azərbaycanlı qadını olsaydılar, Azərbaycanlı qadını deyil, o könüllər, hələ bundan sonra verəcəm onları məhkəməyə. Mən onları bundan sonra prosta istəmirdim, mən onlara da verəcəm, könüldür, Rumiyyədir. Bəli, bura polis arasında çağırılıblar onlar, gəliblər. Hələ mən istəmirdim ki, məhkəmə görüm nə tər gedir, onları da çağırtıracaq. Sən onların niyə qoşulub gəlirsən? Bu Tural Museybov'un dalıyca. Tural Museybov gətirir, sonra gəlib, üçü günü, əgər sən Tural Museybov gəlirsən, aşağıda mənim oğlum burada idarə edirdi, onun da başı dumanlıdır. Sən mənim oğlumu götür, intervyu ver, götür şəklini çək 8-ci mərtəbədə. Hə, biz o jurnalisti təhqir eləyəcəyik, biz onu başa düşdük, nə bilim, nə inəcəyik. Ayın 30-u mənim qızımın ad günüdür. Ayın 18-i dəfn eləmişəm bunu. 17-si gətirib 18-i dəfn eləmişəm. Bu ayın 30-unda mən veçlə dedilər ki, jurnal həmin qızlar gəlib, bu da onlara qoşulub gəlib. Mənim evimdə nümayəndə oturmuşdu. Onlar keçdilər Kukniya, Kunada oturdular. O nümayəndəni yola salandan sonra, yaxşı o qapını bağlatdırıb nümayəndəni, dövlət adamı idi, dedi mənə, bağlayın qapını, gəlib mənlə bax burada üzbəyiz oturub, qızlarda oturub, təhqiramiz sözlər danışıblar. O jurnalistin haqqında, akazvayca Tural Museyib olmuş mənim qabağımda. Mən tanımıram. Mən Daxil İşlər Nazirinə, Respublika Prokurorluğuna, hörmətli Ali Başkomandanımıza, Mehriban xanıma, sonra Bakı Şəhər Məhkəməsinə, nədim, KKB-yə, hamısını yazmışam keçən ildən, hamısı deyir, baxılacaq, Hələ də baxılır, axırda da məhkəmədə, Yasamalı məhkəməsində olmuşu iki dəfə. Yasamalı məhkəməsi mənə çıxardır, disk də vermişəm, Avtomobil TV bu, deyir, sənin öz videonu niyə pozubsan ki? Əgər sən mənim uşağımın, deyir, mənim uşağımın adın sənin uşağı, şəhidin adını çəkməmişəm. Bu 3000 şəhid var, 2999 nəfərin sən adını çəkməyibsən, videoda sən bunun adını çəkibsən. Deyir ki, başqası yazıb, mən ondan deyir. Başqası yazırsa, sən gətir də onu, başqası kimdir? Hatta mən yorulmuşam, bunun arxasında kimdir? Zəng eləyir, hakim də qorxur bundan. Hakim də qorxur bundan. O kimdir axı? Tural Museyev deyir, mənim arxam var. Get kimə şikayət edirsən, elə arxam var. Mən bilmirəm, bunun arxası nazirdir, generaldir, mayordir, kimdir? Əgər onun balası, onun arxasında duran oğlanın balası şəhid olsaydı, belə təhqir eləsəydilər. Mən təhqir eləsəydim, o məni nə qarardı?
Bütün məhkəmələr qorxur. Kimdirsə bunun arxasındakı zəng eləyən kimi vəssalam bağlayırlar. Polis idarəsində 38-ci, Daxili İşlər Nazirliyinə baxan, hələ prokuraturaya yazmışam, hələ baxırlar. Prezident aparatına yazmışam, cavabları gəlir, hələ baxırlar. Bilmirəm nəyə baxırlar. Apellyasiya mən rəhmətə getdi qardaşım, gedib çata bilmədim. Də 20 gün keçdi. Təzədən də getmişəm prezident o aparatı var orada. Prezident aparatı təzə açılıb 11-11 çağır mərkəzi. Bəli, vermişəm ora. Deyirəm ki, mən yazmışam kağız sizə ki, məni qəbul eləsin. A, bunun arxasında kim var? Bu kimdir axı? Mən fəxr eləyirəm ki, mənim övladım iki döyüşdə iştirak eləyib, torpaqları alıb. Fəxr eləyirəm ondan. Mənim oğlumdan 8-10 yaş böyüdü Tural Musayev. Niyə getməyib? ARB-yə zəng eləmişəm. ATV kanalına SMS yazmışam, obursuna yazmışam, heç biri gəlməyib, bunun adını heç bilmirəm, bunun arxasında kimdir, bundan qorxurlar.